Quba rayonunun Vəlvələ kəndində yerləşən Süyünü göldə boğulma hadisəsi baş verib. Bu barədə bir qaza Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Qeyd edilir ki, Nazirliyin 112 qəhər telefon xəttinə Quba rayonunun Vəlvələ kəndində Süyünü göldə 1954-cü il təvəllüdlü Quliyev Sürətli Heydər oğlunun batması barədə məlumat daxil olub. Nazirliyin kiçik gəcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıç axtarış qrupu axtarışlara cəlb olunub. Əlavə məlumat veriləcək.